Bayram qabağı insanların artan qayğılarından biri də bayram bazarlığıdır. Alıcının satıcıdan, satıcının isə alıcıdan razı qalmadığı bayram bazarlığını Salyan Mərkəzi bazarında müşahidə etdik. Səməni kim satır? Neçədir? Meyvə, balıq, səməni, bayram süfrəsinə aid təyyumların hazırlanması üçün məhsullar kifayət qədər bol görünürdü. Qiymətlərə gəlincə isə... Bahalıdır, qardaş. 20 sən məsələn, tutaq dükkan birinə, məsələn 5 manatdır. Bir gün geçsən 5 manat 50 köpüydü. Səhər geçsən 6 manatdır. 6 manata fındıqdır, 8 manata qozdur, yaxşı qozdur, nədir? İlan balığı mana sərmə, 1 manat 50 köpüydü. Hava soyuqdur, ilan balığın yiyilən vaxtıdır. Burası qiymətlər bahalıqdır, zamanı təsə alıcılara sərf eləmir. Bayrama qora bahalıqdır. Alıcı qüvvəsi əvvəlkən baxana zəifdir. Bazarlarda qiymət artımı demək olar ki, hər bayram ərəfəsində müşahidə olunur. 2 manat eləyin.